Bismillahirrahmanirrahim. Allahın salamı, rəhməti, bərəkəti olsun sizə, əziz və dəyərli izləyicilər. Dəyərli ruhani alim Hacı Ramil Bədəlova sözü verim. O da sizinlə salamlarsın. Hacı, xoş gördük sizi, salamlayırıq. Xoş gördüm, mən də sizi salamlayıram. Dəyərli izləyicilər, sizləri xoş gördüm. Allah ibadətlərinizi qəbul eləsin. Dualarınızı, namazlarınızı qəbul eləsin inşallah. Amin inşallah. Hacı, Allah sizə güc, qüvvət versin. Allah köməyiniz olsun. Buyurun, söz sizin. Yaxşı, yenə də Əhl-i Beyt Quranda mövzumuz Ali İmran surəsi ayə 61-də qalmışıq və ayə belədir, bir hadisə ilə bağlıdır. Mübahilə ayəsi deyirlər adına. Nəcran xristiyanları ilə Peyğəmbər Əhl-i Beyt arasında baş verir bu hadisə. Peyğəmbər Əhl-i Beytini gətirir və orada nifrin olunmalıdır. Hər iki tərəf nifrin eləməlidir və sonda bir bəla gəlməlidir və hadisə bununla yekunlaşmalıdır. Nəticə etibarıyla xristiyanlar, qarşı tərəf bu mövzunu qəbul etmirlər bu simaları görəndən sonra. Və ayə isə bu mövzu haqqında belədir. Buyurur ki, فَمَنْ حَجَّكَ فِيهِ مِنْ بَعْدِ مَا جَاءَكَ مِنَ الْعِلْمِ فَقُلْ تَعَالَوْا نَدْعُوا أَبْنَاءَنَا وَأَبْنَاءَكُمْ وَنِسَاءَنَا وَنِسَاءَكُمْ وَأَنْفُسَنَا وَأَنْفُسَكُمْ Peyğəmbər onlara çağıraq balalarımızı, xanımlarımızı, özümüzü, canlarımızı. Dünənki söhbətimiz bunun ətrafında idi. Və davam edirəm. Yenə də o kəlmələri araşdırırdıq. Əbna, ibn sözünün cəmidir. Balalarımız. Burada ayədə İmam Həsən və İmam Hüseyn Peyğəmbərin balası kimi təqdim olunub. Nəinki nəvəsi kimi. Və bunun ətrafında danışırdıq. İndi isə davam edirəm. Yenə də əbnanın haqqında bir iki kəlmə danışım, keçəcəm o bir kəlmələrə. Görünən budur ki, Bəni Abbas da narahat olub bu mövzudan. Bəni Abbas da narahat imiş imamlara İbni Rasulullah deyəndə. Gördük, məsələn, görürdüklər ki, məsələn, Peyğəmbər balası, deyirlər, niyə Peyğəmbər balası deyirsiniz? Deyir, məsələn, Əlinin oğlu, Zəhranın oğlu, xanım Zəhranın oğlu. Narahat imişlər. Hətta bir dəfələri elmi bir diskusiya düşdü, mübahisə düşdü. Harun Rəşid İmam Musa Kazıma dedi ki, sizə niyə belə nisbət verilir? Necə sübut edə bilərsən bunu, bu nisbəti özünüzə? Hardan çıxarış edirsiniz? Siz İbn Rasulullah, Peyğəmbər balasısınız. İmam bizi fikir vermədi. Baxsız tarixə, qalsın bu məsələ. O əl çəkmədi. Ondan sonra İmam ayə dedi. Bu ayəni yox. Başqa ayə dedi, onun arxasından bu ayəni dedi. Quranda yəni bir dənə də ayə var ki, indi o ayəni sizə deyirəm. Görün, İmam hardan çıxarış elədi. Quran, nati Qurandılar da, Quranla bütün gün ünsiyyət qurublar. Quranın batinindən xəbərdardılar. Dedi ki, yaxşı, sən ki mənə israr eləyirsən, sənə cavab verim. Qurandan bir ayə gətirdi. وَوَهَبْنَ لَهُ إِسْحَاقَ وَيَعْقُوبَ Allah İbrahimə İshaqı verdi, Yaqubu verdi. Kullən hədəyna, hamısını hidayət etdiyi deyir. Və Nuh hədəyna min qəbil, onlardan qabaq Nuh gəldi. Və min zurriyyətihi, İbrahimin nəslindəndir. Davud, Süleyman, Davud və Süleyman və Əyyub və Yusuf və Musa və Harun və kəzəlikə nuzzil muhsinin. Saydı ki, bunlar İbrahimin nəslindəndir, İbrahimin balalarıdır. Davam edir ayə. İbrahimin balalarının siyahısını açır orada. Ayədir bu, deyir, Zəkəriyya və Yəhya və İsa və İlyas. Zəkəriyya da, Yəhya da, İsa da balasıdır İbrahimin. Dedi, dayan. Burada maraqlı məsələ var. Dedi ki, Harun, dedi, bəli. Dedi, İsa'nın atası olub. Dedi, yox. İsa'nın atası olmuyor. Dedi, necə olur, bəs Məryəm vasitəsilə İbrahimin balası ola bilir, mən Zəhra xanım vasitəsi ilə Peyğəmbər balası ola bilmirəm. Gözəl, möhtəşəm. Aha, ilişdi, dayandı. Ondan sonra bu ayəni oxudu. Ki, o ayə ümumi Qurandan çıxarış edir. Bir dənə də bizim haqqımızda ayə var. O da bu. Bu ayəni oxudu. Məsum başa saldı ki, sən Qurandan xəbərin yoxdur. Gəlib oturmuşsan mənim yerimdə, sən Quranla ünsiyyət qura bilməmsən ki. Ora mənim yerimdir. Gəl mən sənə amma izah edeyim nə var, nə yox.
Bu imamın Quranla olan ünsiyyətidir ki, Quranla bax bu cür ünsiyyət qurublar ki, batin, zahir tamamən məlumatlıdırlar. Bu bir məsələ. Oqtay mənim. Yaxşı. Hətta Fəxr Razi Quranda bu ayəyə çatanda Fəxr Razi Təfsirul Kəbirdə bir təfsir kitabı var. Deyir, bu ayə sübutdur ki, Həsənlə Hüseyn Peyğəmbər balasıdır. Bunlar elə mövzulardır ki, bundan keçmək olmur, o yana, bu yana çıxmaq olmur. Xanım Məryəm özdən neçə əsr sonra, düzdür onun nəslindən idi İbrahim əleyhissalamın, neçə əsr keçmişdi. Amma burada xanım Zəhra bir də düzdür. İmam Həsən, İmam Hüseyn. Bəli. Gəldim çatdım, Əbna-ənanı bitirdik. Hələ bu qədər. Orada bir kəlmə də var. Nisa-əna. Nisa kəlməsi. Nisvətun. Nisa, xanımlar. Yaxşı. Nisanı iki cür izah eləmək olar. Bir geniş anlamda. Nisa yəni xanım və qadın mənasında. Xanım, qadın. Yaxşı. Bir də belə izah eləmək olar. Qız övladı. Nisvə, yəni qız. Qızın, qız övladı. Bir geniş anlamda götürə bilərik xanım və qadın. Bir də biraz dar çərçivədə qız övladına deyirlər nisa, qız övladlarına. Yaxşı. Əgər geniş mənada olsa, yəni xanımlar olsa, burada bir dənə məsələ çıxır meydana. Burada Həzrət Zəhranı gətirib, Peyğəmbər öz yoldaşlarını gətirməyib. Burada Həzrət Zəhranın fəziləti çıxdı yenə dönəm. Yox, qız övladı mənasındadırsa, Peyğəmbərin Rüqəyyə adlı qızı vardı, ondan Umamə adlı bir qızın nəvəsi vardı o dönəmdə. Umaməni gətirmədi, Zəhranı gətirdi. Görünən budur ki, Həzrət Zəhra ən fəzilətli xanımdır. Seyyidətü Nisa-il aləmindir. Onu gətirir. Bunları gətirib bir sözlə. Abbası gətirməyib Peyğəmbər öz əmisini, sağ idi o dönəmdə. Əliyini gətirib. Səhabələri gətirməyib, onları gətirib. Əliyini gətirib. Peyğəmbər Həzrət həyat yoldaşlarını gətirməyib, Həzrət Zəhranı gətirib. Bu mesajdır. Bu tarixdir. Bu sübut edir ki, ülgü bulardı. Nümunə bulardı. Məktəb bulardı. Yol bulardı. Xət bulardı. Sirat bulardı. Bunlarla gəlib tuta biləcəksiniz. Bu, bura qədər. Yaxşı. Davam edeyim. Buyurun. Bəli. İndi keçək ənfus kəlməsinə. Ənfusa nə var orada? Ən maraqlı kəlmələrdən biri. Peyğəmbər canıvı gətir. Ənfus ərəb dilində. Yəni can və öz. Yaxşı. Allah Peyğəmbərə deyir ki, canıvı gətir. Peyğəmbər də əliyini gətirir. Yəni canım budur. Yaxşı. Allah can deyir. Peyğəmbər əli gətirir. Yəni əli elə Peyğəmbərin canıdır. Bu bir məsələ. Bu ayənin bir dənə mühüm mesajı var bizə. Bu kəlmənin, ənfusənanın. Bunu anlamaq üçün Quran ayələrinə keçid edirik. İstəyirəm ən çox Quran ayələrindən danışaq ki, Quran ayələri bir-birinə danışır. Həqiqətən. Bu ayə onu dindirir, o ayə bunu dindirir, bir də mətləb qoyur ortaya. Quran özəlliyi budur. Mən bu ayəni izah eləmək üçün sizə biraz açıram mövzunu. Burada necə təqdim olundu? Əli Peyğəmbərin canıdır. Yaxşı. Biz baxaq görək Peyğəmbərin haqqını Allah necə tanıtdırır bizə. Deyir, Ən-nəbiyyü əvlə bil-mu'mininə min ənfusihim. Əhzab 6-cı ayə. Ən-nəbiyyü əvlə bil-mu'mininə min ənfusihim. Peyğəmbərin möminlərin üzərində olan vilayəti, səlahiyyəti, ixtiyarı, möminlərin öz üzərində olan vilayətindən, səlahiyyətindən və ixtiyarından daha çoxdur. Bu ayət. Ən-nəbiyyü əvlə bil-mu'mininə min ənfusihim. Peyğəmbərin vilayəti insanların özünə nisbət daha çoxdur. Bu ayə ondur. Ayələrdən çıxarış edirik. Bir dənə də ayə deyirəm ki, bu ayə açılsın. وَمَا كَانَ لِمُؤْمِنٍ وَلَا مُؤْمِنَةٍ إِذَا قَضَى اللَّهُ وَرَسُولُهُ أَمْرًا أَنْ يَكُونَ لَهُمُ الْخِيَرَةُ مِنْ أَمْرِهِمْ. Peyğəmbər sizə göstəriş verdikdə və hökm etdikdə həmən göstərişə mütləq şəkildə əməl eləməlisiniz. Hətta ürəyiniz istəməsəz də belə bir məna edirəm.
Çünki onun vilayəti var sənin üzərində. Niyə? Ya Rəbbəl aləmin, niyə? Çünki o sizin fövqünüzdə duran bir vəli idi. Deməli, əleyhissalam Peyğəmbərin canı. Peyğəmbəri Allah belə təqdim edir. Ən-nəbiyyu əvla bil-mu'mininə min ənfusihim. Peyğəmbərin üzərində olan vilayəti, Peyğəmbərin möminlər üzərində olan vilayəti, möminlərin öz üzərində olan vilayətindən daha üstündür, daha çox. Bu belə yaxşı. İndi, o Peyğəmbərin ki, belə bir məqamı var, öndə dayanıb, Peyğəmbərdən sonra o posta layiq kimdir? Bu ayə deyir ki, canı odur. Elə o layiqdir. Ondan başqa yoxdur ki. Yəni, Peyğəmbərin canıvıdır. Peyğəmbər də o cür təqdim olunur. Ayə əslində, bu ayə, özü o ayə ki var, Qədirxumda nazil olan, o ayələrin müqəddiməsidir. Hicrətin 10-cu ilində bu nazil olub. Hicrətin 11-də də Peyğəmbər Qədirxum hadisəsini deyir. Bu ayə artıq mesajıdır ki, hələ əgər bu mənim Peyğəmbərin canı budursa, elə bu dayanmalıdır Peyğəmbərdən sonra. Başqası dayanmayacaq ki, Peyğəmbərdən sonra. Yaxşı. Allah bu ayədən Həzrəti Əli əleyhissalamı Peyğəmbərin canı və özü kimi təqdim eləməklə bizə həmən postun ünvanı Əli əleyhissalam olduğunu bilir. Ənfusana bu qədər zənginsiniz. Əli idi o posta layiqa. Başqa adam deyil. Çünki canı odur. Yerində, Peyğəmbərin yerində, Peyğəmbər gedənsə odur. Başqa adam deyil. Yaxşı. Peyğəmbər də bunlardan istifat gətirdi Qədirxumda. Baxın, çıxdı meydana, 120 minə yaxın adam dayanmışdı. Qayıtdı, ələstü ovla bikum min ənfusikum. Mən sizin ixtiyar sahibiniz deyiləm. Qayıtdılar, bəli ya Rasulallah. Mən kuntu mövla, fəhazə əliyyum mövla. Mən sizin necə mövlavuzamsa, həmən ünvanda da Əli sizin mövlavuzdur. Mən gedirəm, canım gəlir. Başqa söhbət yox. Sarı getdi. Bu ki, biraz da bunu izah eləmək üçün mənzilət hədisi var. Mənzilət hədisi, məşhurdur. Siz keşidərsiniz adını. Musanın, Harunun Musaya nisbəti. Belə bir dənə hədis var. Bu ayə ilə əlaqələndirək, bir dənə Qurana müraciət edək, görək əleyhinə Allah Taala əleyhissalamı necə tanıtdırır. Mənzilət hədisi məşhurdur. Elə bir hədisdir ki, istisnasız olaraq bütün məzhəblər onun səhih olmasını qəbul edir. Dəhşətdir bunlar. Bu hədisi 88 məşhur ravi nəql edir. Bu hədisin səhihliyi, məşhurluğu o qədər parlaqdır ki, aşkardır ki, İbn Teymiyyə, Suyuti bu mövzunu, bu hədisi nəql edirlər öz kitablarında. İbn Teymiyyə Minhacus Sünnətin Nəbəviyyə kitabında cild 8 səhifə 326-dır. Özüm elə adlar çəkdim ki, baxasız gör bu hədisi kimlərdir. İndi bir dənəsə Müslimdən hədis deyirəm. Səhih Müslim demirlər. Yaxşı. Səhih Müslimdən hədis deyirəm sizə. Cild 12 səhifə 128. Peyğəmbər Təbuk müharibəsinə gedir. Əmirül-Möminini qoyur yerində. Əmirül-Mömin deyir, məni qoyursan, gəlsən burada, deyirsən, gələk qalasan. Başqa yol yoxdur. Çünki o çıxsaydı, Əmirül-Möminin də çıxsaydı, münafiqlər iş gözləyirlər. Təbuk biraz uzaqda idi müharibə. Bir də Əli qalmalısan. Orada Peyğəmbər belə söz dedi. Səhih Müslimdən oxuyuram. Əmə tərza ən təkunə minni bi mənziləti Harun min Musa qeyrə ənəhu la nəbiyyə bə'di. İstəmirsən, Harunun Musaya olan nisbəti kimi sənə də mənə nisbətin olsun. Bir fərqlən ki, sən məndən sonra Peyğəmbər deyilsən. Bir fərq. Yaxşı. İndi baxaq görək. Əgər bu hədis məşhurdursa, mütəvatirdirsə, bu qədər məzhəbindən asılı olmayaraq alimlər bunu nəql edibsə, görək Allah ki, bu hədisdəki Peyğəmbər Harunun Musaya olan nisbəti kimi təqdim edir, əslində mesaj verdi. Gedin Harun ayələrini oxuyun. Harun ayələrinə baxın, görün, Harun haqqında Musa nə istəyib, Musa nə deyib, Allah nə deyib, oradan çıxarış edin Əmirül-Möminini. İndi mən Harun ayələrini sizə deyirəm. Musa, bəli ya Rəbbəl aləm, izhəb ilə Firavuna innəhu təğa. Get Firavuna tərəf. O həddini aşıb.
Qalə Rabbi şrah li sadri. Ay Allah, sənə qurban olum, onda ki, mənə boyda missiya versən, mənim qəlbimi böyük elə. Bu ağır məsələdir. Və yəssirli əmri, işlərimi asan elə. Vəhlul uqdətən min lisani, dilimdən düyünü götür. Yəfqahu qavli, sözümü başa düşsünlər. Sonra nə istəyirsən? Vəcəlli vəzirən min əhli, özümə bir vəzir istəyirəm. Haruna əxi, Harun istəyirəm. Uşdud bihi əzri, onu ilə belimi möhkəm elə. Və şirikhu fi əmri, işimdə onu şərik elə. İşimdə, bu misyada, neyin onu? Şərik elə. Onu mənim vəzirim elə. Onu mənim yanımda qərar ver. Onu məndən ayrı salma. Bu nə sözlərdir? Bu həmən o sözlərdir ki, bir gün necə biz danışırdıq da, düzdür. Bəli. Şərikdilər risalətdə, İmam Məsum höccət ünvanında. Yaxşı, çox gözəl. Başqa ayə. Musa ki gedir, 40 gün çəkilir Tura, dağa. 40 gün olmayacaq. Dedi, uxulufni fi qavmi. Sənsən ha, mənim xəlifəm. Mən 40 gün olmayacağım burada. Xəlifə kəlməsi. Uxulufni fi qavmi. Sən qal burada xəlifə. 40 günə getdi, gəldi, gördü ki, nə olublar? Ümmət olub bütpərəs. Onlar ki, deyirlər, Peyğəmbər Qədirxumda əgər Əlinin vilayətini bu cürünə ispat eləmişdi, necə oldu ölən kimi deyişildilər, Əliyə qarşı çıxdılar? Necə oldu Haruna qarşı 40 günə çıxdılar? Bu belə, o da Musa da qoyub getmişdi ona xəlifə, 40 gün. O necə oldu? Bu da belə oldu. İnsandır da. Yaxşı. Və vəhəbnə ləhu min rəhmətinə əxahu Harun nəbiyyə. Biz Musaya hədiyyə eləmişik Haruna. Əli də Peyğəmbərə hədiyyədir Allahdan. Və ləqəd ateyna Musa və Harun əl-furqanə və ziyən və zikrən lil-muttəqin. Biz həm Haruna, həm Musaya furqan verdik, haqqı batildən ayırmaq. Ziya verdik, işıq verdik, zikr verdik. Bu belə. Son ayələrdə bunu deyim, bitirim. Və hədəynahumə sıratəl-müstəqim. Biz Musa ilə Harunu sıratəl-müstəqimə tərəf istiqamət vermişik. Yəni, onların yolu sıratəl-müstəqim yoludur. Və tərəknə aleyhimə fil-axərin. Səlamun əla Musa və Harun. Bu ayəd hamısı. Salam olsun Musaya və Haruna. Salam olsun Peyğəmbərə və Əmirül-Müminə. Ona görə Əli əleyhissalam deyin. Əli əleyhissalam. Allahın salamı olsun ona. İnna kəzalikə nəzzil muhsinin. Bax, biz belə insanların mükafatını bu cür verərik. İnnəhuma min ibadinəl müminin. Onlar mənim əbdlərimdir, mömin bəndələrimdir. Bu ayəni də yanaşı qoyanda nəticə budur. Əgər Harun Musaya nisbəti budursa, ayələr də Harun haqqında bu sözü deyirsə, həmən ayələri götürün Əmirül-Mümindən. Necə Harunu özünə vəzir istəyir, işində şərik istəyir, belimi ondan möhkəm elə istəyir, mənə inşirah sədr ver deyir. Həmən hadisədən Quranda başqa yerdə Allah Teala buyurur, ələm nəşrah ləkə sadrak. Ay Peyğəmbər, sən qəlbini necə böyük eləmişəm sən. Sənə nə qədər güc verdim. Hədisdə var bir əliyin, əliyinin köməyi ilə. Peyğəmbərə köməkçi verdi. Yaxşı. Və vədə'nə ənkə vizrəkə. Sənin vizrivi götürdü. Vizir, vəzir eyni köklü sözlərdir. O vizir kimin əli ilə götürüldü? Əli var idi Peyğəmbərin yanında. Sanki o yükü bir qismini də Əmirül-Müminin götürdü. Ona görə baxsız, hər hadisədə Peyğəmbərin yanındadır. Bütün hadisələrində. Hətta bir yerdə Peyğəmbər Əmirül-Müminin səfərdə idi. Əlini qaldırdı, Peyğəmbər dua elədi. Dedi, Allahümmə la tumitni hətta turiyəni əliyyə. Mənim canımı alma ta əliyini görüm. Bu cürünə məhəbbət var idi bunların arasında biri digərinə qarşı. Və bu ayələr yıxanda biri yerə nəticədə bu oldu. Ənfusəna, yəni mənim canım. Yəni o posta Peyğəmbərdən sonra bu can layiqdir. Mənzil hədisində qoyanda elə odur. Ayə bunu deyir. Bir dənə də qısa çıxarış budur ki, əgər o Peyğəmbərin canıdırsa, Əmirül-Müminin, mənası budur ki, Peyğəmbər hansı məqama yetişibsə, fəzilət baxımdan, mənəviyyat baxımdan, onun tələbəsi olan, onun tələbə kimi yetişdirdiyi Əli də o məqamları qət edib. Peyğəmbər deyil. Peyğəmbər zaten bir postdur, vəzifədir.
məqam vilayət məqamıdır, ubudiyyət məqamıdır. Peyğəmbərin o tələbəsi olan Əmirül Möminin gəlib o məqama çatır. Ənfusana bu ayədən çıxır. O yerlərə çatıb, o zirvələrə çatıb. Yaxşı, o zirvələrə çatan olmalıdır Peyğəmbərdən sonra, yoxsa o zirvəyə yetişməyən insan gəlib olmalıdır. Kim olmalıdır? Bu ənfusana deyir ki, ünvan Əli idi. Bu ənfusana müqəddimədir Qədirxuma. Qədirxuma anlamaq istəyirsə bu ayə ilə birlikdə təhlil edin. Bunları bir yerə qoyanda məna çıxır ki, budur məsələ. Allah bizi Əmirül Mömindən ayrı salmasın inşallah. Amin, amin hacı. Allah razı olsun. Allah köməyiniz olsun. Əhl-i Beytdən ayrı salmasın Amin. hacı.